Salam əmlakcas kanalının dəyərli izləyiciləri, bu gün sizlərə Azadlıq metrosunun düz yaxınlığında yerləşən mənzilimizi təqdim edirik. Mənzil yeni üzlənmiş binada yerləşir, tam yaşayışlı ərazidir. E, Həyəti sizlərə təqdim edirik. Diqqətlə baxın. İndi isə keçək evin içini sizlərə göstərək. İndi isə keçək mənzilin içini sizlərə təqdim edək. Gördüyünüz bu mənzil 3 otaqdan ibarətdir. Girişdən sağda geniş qonaq otağı var. Diqqətlə baxın, çox gözəl təmir olunub. İşıqlandırma sistemi möhtəşəmdir. Qeyd edim ki, mənzil bütün əşyaları ilə birlikdə satılır. Əşyalar yüksək keyfiyyətlidir, hamsa, belə deyək, mebellər ə digər əşyalar hamısı ə, xarici fermalardandır. Mebellər Türkiyə mebelidir. Ev sahibi bildirdiyinə görə diqqətlə baxın bura ə, geniş qonaq otaqdır. Hər otaqda kondisioner var. Burada isə kiçik bir ə, eyvan yerləşir. Eyvanı sizlərə təqdim edirik. Diqqətlə baxın. İndi isə keçək digər otaqlara. Mənzilin sahəsi 100 kvadratmetrdir. E, bura e, uşaq otağıdır. Diqqətlə baxın. Çox gözəl, xüsusi zövqlə işlənmiş uşaq otağıdır. Qeyd etdim ki, e, mənzildə olan bütün əşyalar e, satılır, mənzil yəni əşyaları ilə birlikdə satılır. Bir də bu tərəfdən baxaq. İndi isə digər yataq otağını sizlərə təqdim edək. Bura isə yataq otağıdır. Gördüyünüz kimi çox geniş yataq otağı var. İşıqlandırması çox gözəl işlənilib. Diqqətlə baxın. Yer parketdir. Yataq otağının digər tərəfdən göstərəm sizlərə. Bu isə yataq otağının digər tərəfdən görünüşü. İndi isə keçək mətbəxi sizlərə təqdim edək. Mənzil 9 mərtəbəli binanın 8-ci mərtəbəsində yerləşir. Bura mətbəxdir. Mətbəxdə olan bütün əşyalarla birlikdə satılır. Mətbəxtə paltar yuyğan, qab yaş, qab yuyğan, qaz pirtəsi, hava çəkən soba, mikrodalğalı soba, hamsi birlikdə, mənzillə birlikdə satılan əşyalarla birlikdə satılır, qeyd etdiyim kimi. Diqqətlə baxın. Və mətbəxdə də kiçik bir televizor var. Burasısa sanitar qovşağıdır. Hamam tualet birlikdədir. Gördüyünüz bu 3 otaqlı mənzil. Mənzillə maraqlanmaq isteyenlər videonun aşağısında mülkiyyətcinin nömrəsi qeyd olunub, əlaqə saxlayıb maraqlana bilərlər. Qeyd edək ki, bu video ilə bağlı fikirlərinizi videonun şərh bölməsində qeyd edin, kanalımıza abunə olun.